Öncə aprel şəhidlərinin xatirə kompleksi ziyarət edilərək önünə gül dəstələri düzülüb. Bildirilib ki, bugün Qafqazın ən böyük ordusuna malik Azərbaycan öz tarixi torpaqlarını istənilən zaman düşmən tapdağından azad etməyə hazırdır. Müasir silah və texnikaya malik ordumuz artıq qalibdir. Aprel döyüşləri zamanı qazanılan qələbə ilə də bunu Ermənistana nümayiş etdirdik. Əlimizə silahla Ali Baş Komandanımızın əmrini gözləyirik. Vətən keşiyində durduğumuz üçün qürur duyuruq. Bugün gənclərimiz ön xəttdə xidmətlərini davam etdirirlər. Xidmətdə olan gənclərimiz daim ayıq-sayıq xidmət aparırlar. Görüşdə məcburi köçkün ailələrinin hazırladığı sovqat da əsgərlərə çatdırılıb. Lələtəpənin azad edilməsi uğrunda şəhid olmuş hərbiçilərin adları yazılan və üzərində onların ailə üzvlərinin imzası olan köynəklər əsgərlərə hədiyyə edilib. Vətən səngərdən, səngər əsgərdən, əsgər vətən sevgisindən başlayır. Ürəyini vətən sevgisinə, sinəsini səngərə dayanmış əsgərlərin arxasında biz millət olaraq dayanmışıq. Şəhid atasıyam, özüm keçmiş döyüşçü olmuşam, hal-hazırda yenə hazıram Azərbaycan ordusu ilə. Həmişə fəxr etmişəm, yenə də fəxr edirəm. Mən bugün gəldim əsgərlərin bütün hər yatdıqları yerlə, səngərlə, yeməklə, qidaları ilə yaxından tanış oldum. Çox gözəl, çox yüksək səviyyədədir. Allah sənlərin sağ eləsin. Görüş bədii hissə ilə davam edib. Tədbirin keçirilməsində məqsəd düşmənlə üz-üzə, ön cəbhədə ölkəmizi qoruyan əsgərlərlə həmrəylik nümayiş etdirmək, onlarda vətənpərvərlik ruhunun yüksəldilməsinə vasitəçi olmaqdır. Elmir Həsənov, Mirəli Əhbər Hüseynov, Cəbrail.